İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin nəzdində fəaliyyət göstərən Enterprise Azərbaycan portalı tərəfindən Startup School 3 layihəsi çərçivəsində yaşıl və rəqəmsal İpək Yolu Beynəlxalq Akselerasiya proqramının final mərhələsini əhatə edən Demo Day tədbiri keçirilib. Tədbir Azərbaycan İnnovasiya Mərkəzində təşkil olunub və ölkədə innovasiya fəaliyyəti, startup ekosistemi və rəqəmsal transformasiya sahəsində görülən işlərin təqdimatı baxımından əhəmiyyətli platforma kimi çıxış edib. Tədbirin ilk mərhələsi startup sərgisi ilə başlayıb. Akselerasiya proqramının final mərhələsinə çıxan 30 startup komandası hazırladıkları layihələri xüsusi sərgi stendlərində nümayiş etdirərək iştirakçılara və münsiflərə təqdim ediblər. Tədbir çərçivəsində seçilən ən perspektivli 7 startup komandasının layihələrinin təqdimatı keçirilib. Komandalar layihələrinin mahiyyəti, tətbiq sahələrini və innovasiya dəyərini auditoriyaya təqdim ediblər. Daha sonra münsiflər çıxış edərək tədbirin regional innovasiya ekosisteminə verdiyi tövhələri dəyərləndiriblər. Bu gördüyüm ən yaxşı startup layihələrindən biridir. Layihənin bir hissəsi olmaq qürur vericidir. Komandaların bilik, bacarıq və enerjiləri çox yüksəkdir. Təqdim olunan yeniliklər, texnologiyalar möhtəşəmdir. Mənim üçün böyük təcrübə oldu. Tədbirin yekununda qaliblərin adları elan olunub. 3-cü yerin qalibi Debioplastik, 2-ci yerin qalibi Smartbin, 1-ci yerin qalibi isə Agrocemtin olub. Qalib komandalar mükafatlandırılıb. Bizim layihəmiz qısa şəkildə bunu deyə bilərəm ki, təbiətdən alıb təbiəti verməkdir bir sloqanımızda, yəni yaşıl fikirləş, yaşıl yaşa. Bizim məqsədimiz odur ki, təbiətdən aldığımız maddələrlə, nişasta ilə təbiətə zərər verməyən, təbiətdə tez həll olan bir plastik növü, bioplastik hazırlamaqdır. Bizim Enterprise'da əsasən inkişafımız elə oldu ki, biz geniş network qazandıq, geniş əlaqələr qazandıq. Bundan əlavə mentorluq təlimləri vasitəsilə də özümüzü bir xeyli inkişaf etdirdik. 3 ay yaxındır biz bu təlimin içərisindəyik və bir çox şey bizə qatdığını deyə bilərəm. Bizim startup fermerlərə yönəlik bir platformadır, hansı ki AI, süni intellekt və satelit datalarını istifadə edərək onlara real vaxt zamanında hansı ərazidə hansı produktların yerləşməsi ilə bağlı analizlər verir və həmçinin bizim platformada kredit və sığorta fürsətləri mövcuddur, hansı ki fermerlərin ən böyük problemi olan maliyyə problemini aradan qaldırır. Həmçinin bizim AgriFermApp o vasitəsilə bizim fermerlərin ümumi bir xəritəsi yaradılır, hansı ki fermerlərin bütün database bizim strukturumuzda, bizim öz platformamızda mövcud olur və bu da government və özəl təşkilatlar üçün böyük əhəmiyyətli bir database yaradır. Qeyd edək ki, Startup School 3 layihəsi innovativ ideyalar əsasında fəaliyyət göstərən startupların inkişafına təkan vermək, yaşıl və rəqəmsal sahələrdə yeni texnoloji həllərin yaradılmasını təşviq etmək, həmçinin bu istiqamətdə beynəlxalq əməkdaşlığı gücləndirmək məqsədi ilə həyata keçirilir. Layihə startupların bilik, bacarıq və resurs imkanlarını artırmaqla onların regional və qlobal bazarlara inteqrasiyasına dəstək göstərir.